Qaramanlı şirkətinin əməkdaşları Ədliyyə Nazirliyi önündə aksiya keçiriblər. Belə ki, şikayətçilərin sözlərinə görə Access Bank işçilərin kredit götürdüyünə dair saxta sənəd hazırlayıb. Şikayətçilər isə bunu qəbul etməyərək banka borclarının olmadığını, əksinə şəxsi hesablarına əlavə pul ödədiklərini bildirir. Onlar Prezident İlham Əliyev və 1-ci vitse Prezident Mehriban Əliyevaya səsləniblər. Məsələ həll olunmasa, aclıq aksiyasına başlayacaqlarını qeyd ediblər. Həmin görüntüləri təqdim edirik. Aksesuar bizdən müqavilələr əsasında iddia qaldırır. Həmin müqavilələrdən biz pul götürməmişik. Həmin suda hesablarından ümumiyyətlə kassama xaric olmayıb. Yəni, belə bir şey yoxdur. Hesabdan çıxarışda bizim hesabımız bağlı. Yəni, əsas bankların, əsas vətəndaşın borcu olmadığı hesabdan çıxarışla yəni təyin olunur. Milli Bankın göstəricisinə uyğun olaraq da belə deyilir. Yəni, bizim həmin o müqavilələr əsasında heç bir pul götürməmişik. Yəni, məxaric, kassa məxaric çekləri olmayıb. Ümumiyyətlə, məhkəmədə bu kassa məxaric olmayan bir sənətlə, hansında ki, həmin müqavilələrdən biz pul götürməmişik. Yəni, ekspertiza bizim müqavilələrdən əsasında bizi borçlu çıxarırlar. Bu məqavilələrdən şəxs hesabımızda ödədiyimiz pullar üçün saxta sənətlər təqdim ediblər ki, güya biz artıq ödədiyimiz pulları çəkmək üçün. İmzamız yoxdur, nə orada zamanların imzası yoxdur, nə ilk bayanların heç bir müqaviləsiz, sadəcə olaraq kredit statusu yaradırlar. Biz təbii ki, Sumayi Dövləsi Məhkəməsi gözləyəcəyi yasamalarla məhkəməsində bizim 14-də insindəki vəsadətimizi qəbul eləmir. Çünki sərf eləmir həmin vəsadəti qəbul eləmək. Ona görə də biz bura əslində gəlmişdik ki, o məqsədlə ki, Yasamal rayon məhkəməsində də, Sumqayıt apellyasiya məhkəməsində də kamera görüntüləri var. Ayrıca ayın 3-də gedən Yasamal rayonundakı məhkəmənin kamera görüntüləri hər bir şeyi həll edir. Yəni orada hakimin qərəzli olmağı da görsənir, konkret olaraq yəni hər bir şey göz qabağındadır. Video görüntülər var. Yəni bu məhkəməyə heç olmasa hakimə bir nəzarət, heç olmasa bir sahibkara bir dərdi ilə maraqlanan olsun. Ümumiyyətlə biz bankın qaldırdığı iddia tamamilə bizə qaldırdığı iddia tamamilə saxtadır. Əlimizdə də sübutlarımız var. Yəni biz bunu sonuna qədər onsuz da gedəcəyik. Bu günə qədər nə bilim belə indi Avropa məhkəməsinə yəni, verməyi düşünürsünüz bu məsələni? Valla hələ ki öz ölkəmizdə şükür Allah məhkəmə var. Nəyə görə burada baxılmasın? Biz tələb eləyəcəyik burada. Sonra indi hara kimi gedir baxıb biz gedəcəyik. Onsuz da bu məsələ yəni bilənə qədər biz gedəcəyik. Biz gözləyirik sübut ayırsınız. Başqa nə çarə düşünürsünüz? Heç nə, gedin çarəsi, özünüzü başqa çarə bilir. Valla, indi başqa özümüzün də fikirlərimiz var. Yəni, biz bu məhkəmələri ayın 11-i gözləyirik, ayın 9-u gözləyirik heç. Yəni, inşallah Allahın köməkdə, yəni ki, burada da biz məlumat edəcəyik, xəbərdar edəcəyik. Bizim konkret olaraq, mən onu demək istəyirəm ki, mənim barəmdə qaldıqları heç bir kredit müqaviləsi əsasında mən pul götürməmişim. Yəni, bunu deyək. Bunlar hamısı da mənim əlimdə. Bəs sizin qarşınızda? Əslində bizim alacağımız var. Bizim artıq ödədiyimiz, şəxsi hesablara ödədiyimiz pulların çekləri bizim əlimizdədir. Bunlar da saxta kredit statusu düzəldib, gətirib ekspertizə təyin edirlər ki, güya ki, mən sonradan kredit götürmüşəm, artıq ödədiyimiz pulları ora çıxıblar. Yəni bu şəkildə olur. Hansı nə qədər məbləğdir, siz nə qədər? Biz 261 bin dollar artıq var. Göstərilən suda hesablarından biz kassama xaric eləmişik. Öz şəxsi hesabımızdan pulumuz çıxıb, öz şəxsi hesabımızdan pul ödəmişik. Həmin pulu da bunlar kredit statusu yaradıblar ki, güya bizim əlavə kredit götürmüşük. Həmin pulları ora çıxmaq üçün. Bu sənət hamısı göz qabağı. Bütün sənətləri saxtadır. Gözləyək görək axır nə olacaq. Qaramanlı şirkətini verdiyiniz üçün təhsil edəmişsiniz. 20 ildir fəaliyyət göstərir. Heç vaxtda bizim hansı banklardan işləmişiksə, heç bir problem yaranmayıb kredit təşkilatları ilə də. Bu bank kimi başqa bankada bizim artıq ödənişimiz olur. Həmin məsələ həllini tapıb biz, cənab prezidentimizin xəbəri olana qədər, nə bilim, onun münasibət bildirənə qədər biz gedəcəyik inşallah. Yəni bu məsələnin sonuna qədər gedəcəyik. Access Bank-a sağ olsun. Access Bank-in müdürü Anar Hüseynov, Səbuh Süleymanlı, deyir də o arada bizə
sizə prosta biz ayıb eləyirik, dövlətdən ayıb eləyirik. Ən azından biz sən dövlətdə, dövlətçiliyimizdən və cənab prezidentdən Mehriban xanımdan ayıb eləyirik ki, biz onun adını hallandıraq ki, bizə deyir ki, 70 nəfər, 80 nəfər işsiz qalıb cəhənnəmə qalsın. Biz hansısa nazirin oğluna haq veririk. Onun da adını gələcəkdə açıqlayacaq inşallah. İndi niyə açıqlamışsınız? 50 min Səbun Süleymanı deyəcək, ayda 50 min haq verir. İndi niyə açıqlamışsınız? Yox, gələcəkdə, işin gedişatında. İşin gedişatında inşallah. Bugünə qədər açıqlamamışıq, amma bugündən sonra açıqlayacaq inşallah. Biz gözləyirik Sumqayıt Apellyasiya Məhkəməsi, Yasamal Rayon Məhkəməsi. Ondan sonra tam açıq şəkildə, əlimizdə bizim sübutlar da var, açıqlayacağı, telefon danışıqlar da var, məhkəmənin təkil işlərindən belə hansı var. Baxsın ki, cənab prezidentin xəbəri nə vaxt olacaq, onu da biz deyək. 70-80 nəfər işləyir. 80 nəfər birdən oturacaq aclıq aksiyasına. Onda inşallah ki, cənab İlham Əliyevin də, Mehriban xanım Əliyevan da xəbər olacaq. Bizim də bunları Ədliyyə Naziri, hörmətli Fikrət Məmmədova siqnal almış. 80 nəfər birdən oturacaq aclıq aksiyasına, yəni bilsinlər. Əvvəlcədən xəbərdar edirik, bilin. Yəni hədə qorxu gəlmirik, sadəcə bizi yol olaraq. Bizim məqsədimiz nədir ki, ölkə prezidentinin nəzərinə çatdırmaqdır. İnşallah ki, çatar.